Ümummilli lider hakimiyyətə gəldikdən sonra Azərbaycanda humanizm siyasəti həyata keçirilib. Bu siyasət bu gün də davam etdirilir. Oxu24.com-un məlumatına görə bunu Milli Məclisin bu gün keçirilən iclasında komitə sədri millət vəkili Siyavuş Novruzov deyib. Onun sözlərinə görə bu günə qədər ölkədə 68 əf sərəncam imzalanıb. 11 amnistiya aktı qəbul edilib. Bunlar kifayət qədər insana şamil olunub. Virusla əlaqədar ölkə başçısı tərəfindən son əf sərəncamı da kifayət qədər insanı əhatə etdi. May ayı ərzində cəzasının az hissəsi qalan daha 300 ədəd şəxsin azadlığa çıxması nəzərdə tutulur. Siyavuş Novruzov deyib ki, azadlığa çıxan insanların sosial adaptasiyası problemi mövcuddur. Bu insanların 60%-i yenidən həbsə qayıdır, çünki adaptasiya prosesində problemlər var. Komitə sədri bu problemin azadlığa çıxandan sonra yox, ona qədər yerində həll olunmalı olduğunu qeyd edib.